2006-cı ildən bəri ölkədə uşaq pulu verilir. Daha doğrusu uşaq pulunun verilməsi dayandı. 2006-cı ildən bəri. Yəni 2006-cı ildən bu günə kimi əgər ölkə başçısına kimsə bu haqda bir mesaj çatdırmayıbsa, biz buradan birbaşa deməli müraciət edirik. Öyrənsin, ölkədə vəziyyət necədir? İşsizlərin sayı real olaraq nə qədərdir? Və deməli yeni iş yerlərinin yaradılmasından bağlı hansı işlər həyata keçirilir? Və ölkədə niyə uşaq pulu verilir? Bilirsiniz, Rüfət bəy, bir şeyi açıqlayım. Mənim bütün çıxışlarım deməli izlənilir. Bu haqda mənə özümə də deyiblər. Və oradan lazım olan o epizodları kəsib yuxarıya göndərirlər. Kimə lazımdır, o ünvana göndərirlər. Əgər mən ölkə başçısının adını çəkirəmsə, onu göndərirlər. Kənd təsərrüfatı nazirinin adını çəkirəmsə, onu göndərirlər. Yəni, neçə vaxtdır biz sizinlə bunu müzakirə edirik. Və ölkə başçısına müraciət edirik ki, Azərbaycanda durum olduqca acınacaqlıdır. Yəni, işsizlərin sayı çoxdur. Kasıbçılıq, demək olar ki, yoxsulluq yüksək səviyyədədir. Və bundan da ən çox əziyyət çəkən uşaqlar. Bax, bu haqda deyil. Ülke başçısı yəqin deməli, o şəkilləri görmüşdür. Azərbaycan torpaqlarını azad edən zaman şəhid olan bizim evladların hansı şəraitdə yaşadığını. O fotolar bütün ölkəni, nəinki ölkəni, dünya ölkələrində yayılmış. Avropa ölkələrində yayılmış. Bizim Avropada yaşayan deməli soydaşlarımız onu yaymış. Necə olur? Azərbaycanda 90% demək olar ki bunu görür. Prezident aparatında bunu görür. Ola bilər mi? Bilirsiniz, mən istəyirəm həmi bizim deyək ki bizi izləyənlərin yanaşması düzgün olsun. Və biz o sualı düzgün istiqamətə yönəldə bilərik. Azərbaycanda uşaq pulunun verilməməsi və yaxud da verilməsi bir şəxsdən asılı, ölkə başçısı. Bugün ölkə başçısı əgər tapşırıq versə ki, uşaq pulu verilsin, hər uşağa 100 manat ayda uşaq pulu verilsin və burada ayrı seçkilik də yaratmağa ehtiyac yoxdur. Hansı məmur, məmurların əksəriyyəti bilirsiniz ki, rüşvətxorluqla məşğuldur, korrupsiyadan məşğuldur, onların heç bir problemi yoxdur. Onların demək olar ki, xarici ölkələrdə də villaları, ondan sonra ticarət obyektləri, mehmanxanaları, yəni istənilən qədər daşınmaz əmlakları var, hətta daşınan əmlakları var. Ola bilsin onların nəvələrinin uşaq pulunu ihtiyacı yoxdur. Ola bilsin bəzilərinin uşaqlarının uşaq pulunu ihtiyacı yoxdur. Onlar imtina edə bilərlər. Ölkədə 2 milyon 500 min uşaq var ki, deməli 18 yaşına qədər. Onların hamısına uşaq pulu verilməlidir. Və biz o rəqəmi demişdik. Təxminən 3 milyon 500 min, üzr istəyirəm, 3 milyard 500 milyon manat vəsaitə ehtiyac var. Və Azərbaycan üçün bu elə bir böyük rəqəm deyil.